Salam. Hər vaxtınız xeyir, hörmətli xanımlar və cənablar. Bugünkü təqdimatımız Köhnə Suraxanıda atəşgahın tam yaxınlığında yerləşən, ən əsas məsələ sənət qapısı olan 3 otaqdan ibarət həyət evini çəkib sizlərə təqdim edirik. Yataq otağı, 3 otaqdan əlavə həyətyan sahədə balaca bir otaq yerləşdirilib əşya otağı kimi istifadə olunur. Növbəti ikinci yataq otağı. Ev köhnə təmirdir, kosmetik təmirə ehtiyacı var. Mətbəx. Hamam otağı və sanitar qovşağı ayrı-ayrılıqda yerləşdirilib. Bunun özü də bir üstünlükdür. Sanitar qovşağı evin özünə məxsus balaca bir həyət yanı sahəsi var. Yol kənarında yerləşir, qiymət həqiqətən də münasibdir. Həmin qeyd edədiyim əşya otağı. Evin qiyməti 54.000 manatdır. Ev sahibi tərəfindən endirim nəzərdə tutulub. Bu qədər.